Salam, dəyərli Azərbaycanlılar, hər birinizi salamlayıram. Sizinlə mən siyasi blogger Orxan Ağayevəm. Bu günləri sizə Tofiq Yaqubland danışacağam. Tofiq Yaqublu o kəsdir ki, Azərbaycanın mərd oğludur. Sınmaz insandır. Bəli, onun şəxsən Azərbaycan xalqı üçün elədiklərini ilham alıb, sən 17 il də Azərbaycan xalqına verə bilməmisən. Tofiq Yaqublunu bu günləri şərhləyib həbs edərmisən. Tofiq Yaqubluya 4 il 6 ay Cəza çəkilməsini istəmirsiniz və həmin o prokurora səsənirəm. Ay ağzından hamilə qalan oğraş Tofiq Yaqublu Qarabağda döyüşərkən sən ananın yubqarsının altında gizlənən prokuror harda idin? Harda idin? Bu günləri utanmadan ona 4 il 6 ay cəza çəkilməsini istəyirsən. Nəyə? Ney eliyib ananımı sataşıb Tofiq Yaqublu arvadnamı sataşıb, ha? Əksinə yalançı şahidlər gətirib onun üzünə qoymaqla deyil. Tofiq Yaqublu cinayətkar deyil. Tofiq Yaqublunu ona görə həbs elədiniz ki, bu günlər Tofiq Yaqublu kimi gənclər Azərbaycanda formalaşmasın və əqidəsini satmayanlar Tofiq Yaqublunun yanında birləşməsin. Çünki qorxursunuz, it kimi qorxursunuz Tofiq Yaqubludan. Çünki o əyilməyib, sımmayib. İlham Əliyev onun ailəsinə repressiyalar törətdi, neçə illərdir. Onun gənc balasını öldürtdürüb, amma Tofiq Yaqublu sımmadı. Tofiq Yaqublu mərciəsinə yenə də irəliləyir və biz də onun arxasındayıq və Tofiq Yaqubluya azadlıq tələb edirik sizdən. İlham Əliyev, o qar qulaqları o aç və eşid. Tofiq Yaqublu azadlığa çıxmalıdır və Tofiq Yaqub­lunun azadlığa buraxırsan Və bütün siyasi məhbuslar da o cümlədən azad edilməlidir. İstər Asif Yusüpli, istər Elvin Isaev, hamısı azadlığa qovuşmalıdır. Sən bir vətən xainisən İlham Əliyev. Mənə çol-çor, gor-gor görünür hər bir kəsdən. Necə olur ki, Əli Həsənov Azərbaycanın milyonlu dağıdır və jurnalistlərə ev bağışlayır. Necə alınsə Korrupsiya ofaqları var. O bügünlər həbs olunmur. İstə Ramiz Mehdiə bügünlər həbs olunmur, amma Azərbaycanlını sevən, mərd insan Tofiq Yaqublu və digər siyasi məhbuslar bügünlərə haqq sözlərini dedikləri üçün həbs olunub, bu la şərləniblər. Ayıb olsun sən Elxan Əliyev. Sən həqiqətən də vətən xainisən. Tofiq Yaqubluya, bütün siyasi məhbuslara azadlıq tələb eləyirik.